Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Xarici İşlər Nazirliyi Türkiyədə zəlzələdə həlak olan həmyerlilərimizlə bağlı məlumat yayıb. Nazirlikdən verilən məlumata görə bugünə qədər bir nəfər Azərbaycan Respublikası vətəndaşı 1980-ci il təvəllüdlü Bakı şəhər sakini Nailə Bünyatova Aydın qızının vəfatı barədə məlumat alıblar və hazırda onun cənazəsinin Azərbaycana gətirilməsi üçün zəruri tədbirlər görülür. Nazirlikdən eyni zamanda bildirilib ki, zəlzələdən zərər çəkmiş 12 vilayətdən 5 avtobus vasitəsilə 205 nəfər Azərbaycan vətəndaşı və onların yaxın ailə üzvləri olan xarici ölkə vətəndaşları quru yolu ilə Gürcüstan üzərindən Azərbaycana yola salınıb. Nazirlikdən eyni zamanda bildirilib ki, Azərbaycan Respublikası tərəfindən vətəndaşlarımızın təxliyə prosesi davam edir və təxliyə prosesinin problemsiz həyata keçirilməsi məqsədi ilə səfirliyin və səfirlik nəzdindəki hərbi ataşelik aparatının bir qrup əməkdaşı zəlzələ bölgələrinə əzam olunublar. Fevralın 8-də Prezident İlham Əliyev Türkiyənin Azərbaycandakı səfirliyində olub. Əliyev Matəm kitabını ürək sözlərini yazıb və səfir Cahid Bağcı ilə görüşüb. Görüş zamanı Prezident bildirib ki, Azərbaycan hər zaman Türkiyənin yanındadır. O deyib ki, əgər biz vacib fəsadların aradan qaldırılmasında bir balaca köməklik edə bilmişiksə, bunu özümüz üçün şərəf bilərik. Prezident söhbəti zamanı əlavə edib ki, Azərbaycan xalqı da könüllü olaraq qardaşlarına, öz doğma qardaşlarına dəstək olmaq üçün kimin əlində nə var onu gətirir. Kimisi yorğan, kimisi döşək, kimisi gödəkcə, kimin nəyə imkanı varsa onu da əsirgəmir. Və bununla da biz dünyaya bir daha nümayiş etdirdik ki, təkcə dövlətlər arası səviyyədə deyil, dövlət başçıları səviyyəsində deyil, insanlar səviyyəsində də əsl qardaşlıq əlaqələri mövcuddur və bu da təbiidir. Prezident daha sonra əlavə edib ki, Azərbaycan və digər ölkələrdən gələn xilas edicilər çox böyük iş görüblər, lakin əsas yük Türkiyə hökumətinin üzərinə düşür. Əliyev daha sonra bildirib ki, Azərbaycan da Türkiyə ilə birlikdə bərpa işlərinə qoşulmağa hazırdır. Türkiyədə zəlzələdən zərər görən ailələrə pul ödəniləcək. Rəcəb Tayyib Ərdoğan bildirib ki, Kahramanmaraşda baş verən zəlzələdən zərər çəkmişlərə 10 min lirə, təxminən 902 manat pul ödəniləcək. Bu arada Türkiyədə zəlzələdə həyatını itirənlərin sayı durmadan artır. Ən son statistikaya görə 8574 nəfər həyatını itirib, 49133 nəfər yaralanıb, dağılan binaların sayı isə 6444-dür. Fevralın 6-sında baş vermiş zəlzələdən sonra Türkiyənin İskəndərun limanında güclü yanğın baş verib. Alov yüzlərlə yük konteyneri arasında sürətlə yayılıb. Zəlzələ nəticəsində infrastruktur zədələndiyindən limanda bütün işlər dayandırılıb. Yanğın hələ də söndürülməyib. Yanğının söndürülməsi istiqamətində işlər davam etdirilir. Məlumatlara görə ərazidə vaxtaşırı partlayış səsləri də eşidilir. Yanğının söndürülməsinə Türkiyə Milli Müdafiə Nazirliyinin bölmələri cəlb edilib. Zəlzələ mütəxəssisi Frank Hogerbest Türkiyədə zəlzələnin hələ davam edəcəyi barədə məlumat paylaşıb. O deyib ki, fevralın 10-da seismik dalğalar gözlənilir və bu dalğaların gücü 5-6 bal gücündə olacaq. Lakin fevralın 13-ü və 14-də vəziyyət kritik olacaq. Buna səbəb isə ayın həndəsəsinin formalaşması olacaq. Xatırladaq ki, Frank fevralın 3-də Türkiyədə, İordaniyada, Suriyada və Livanda 7,5 bal gücündə zəlzələ olacağı ilə bağlı xəbərdarlıq etmişdi.
Prezident İlham Əliyev Dövlət Turizm Agentliyinin strukturunun təkmilləşdirilməsi və Azərbaycan Respublikası Dövlət Turizm Agentliyinin fəaliyyətinin təmin edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2018-ci il 21 sentyabr tarixli 278 nömrəli fərmanında dəyişiklik edilməsi barədə fərman imzalayıb. Fərmanda deyilir ki, Azərbaycan Respublikası Dövlət Turizm Agentliyinin aşağıdakı regional turizm idarələri yaradılsın. Bakı-Abşeron Regional Turizm İdarəsi, Gəncə Regional Turizm İdarəsi, Şəki Regional Turizm İdarəsi, Lənkəran Regional Turizm İdarəsi, Mingəçevir Regional Turizm İdarəsi, Quba Regional Turizm İdarəsi, Qarabağ Regional Turizm İdarəsi və İsmayıllı Regional Turizm İdarəsi. Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayan Azərbaycanın danışıqlar prosesinə maneçilik törətdiyini bildirib. Nazir deyib ki, Ermənistan sülh prosesinə sadiqdir və bir neçə gün bundan öncə Azərbaycan tərəfindən təqdim edilmiş sülh sazişi üzrə təklifləri nəzərdən keçirir. Onun bu sözlərinə Azərbaycan Xarici İşlər Nazirliyindən cavab gecikmədi. Nazirliyin Mətbuat Xidmət İdarəsinin rəisi Ayxan Hacızadə deyib ki, Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayanın istinad etdiyi təklif bir neçə gün deyil, 15 gün bundan əvvəl Azərbaycan tərəfindən təqdim edilib. Ermənistan Xarici İşlər Nazirinin bu bəyanatından görünür ki, Ermənistan tərəfi sülh sazişi üzrə danışıqlar prosesi barədə yenidən manipulyasiyaya yol verir və özünü konstruktiv tərəf kimi təqdim etməklə beynəlxalq ictimaiyyəti çaşdırmaq məqsədi daşıyır. Hacızadə bildirib ki, Ermənistan tərəfi sülh sazişi üzrə danışıqlar prosesinin razılaşdırılmış gedişatını pozaraq ötən ilin dekabr ayında danışıqlardan imtina edib, indi isə sülh sazişi üzrə danışıqlara qayıtmaq əvəzinə prosesi süni maneələr yaradır. Və sonda fevralın 9-una gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdıraraq, Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə sulu qar və qar yağacağı gözlənilir. Güclü şimal-qərb küləyi günün ikinci yarısında mülayimləşəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 0-2 dərəcə şaxta, gündüz 1 dərəcə isti. Atmosfer təzyiqi 777 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 75-85% olacaq. Azərbaycanın rayonlarında da sulu qar və qar yağacağı gözlənilir. Dağlıq və dağətəy rayonlarda intensiv olacaq. Havanın temperaturu gecə 0-4 dərəcə isti, gündüz 4-7 dərəcə isti. Dağlarda gecə 10-15 dərəcə, gündüz 0-3 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.